Bir neçə gündür ölkə ərazisində hökm sürən qeyri-sabit hava bölgələrə yağış və dolu düşməsi ilə nəticələnib. Belə ki, İmişli rayonu ərazisində bulud və şimşəklə müşahidə olunan yağış başlayıb. Yağış qısa müddətdə güclənib və təxminən 1 saatdan çox davam edib. Rayonun bir neçə kəndində 32, Çahar, Gövhərli, Qaradonlu, Qaralar və digər kəndlərə dolu düşüb. Təbiət hadisəsi 30-35 dəqiqəyə qədər davam edib. Buz parçalarının ölçüsü kiçik olub. Təbiət hadisəsi zamanı hər hansı bir fəsad və ya ziyan qeydə alınmayıb.